Sağ so, olun değerli Nefçi TV izleyicileri. İzmir Cup turnirinin çərşənbəsində komandamız 3-cü maçda çıxıb və rəqib bu dəfə Almaniyanın Schalke komandasıdır. Cəlmə zərbəsi yerinə yetirilir və Zəka topu götürdü, top qalır Schalke futbolçularının amma qayda pozulub. Neftçi ilk matçda İtaliyanın Juventus komandası ilə qolsuz heçə razlaşdı, ikinci qarşılaşmada Türkiyənin Giresunspor kollektivini 1-0 hesabı ilə məğlub etdik və aktivimizdə 4 xal var. Schalke futbolçuları isə ilk 2 oyundan maksimum nəticə göstəriblər. Onların aktivində 6 xal var. Schalke komandası qrupdakı ilk maçını İzmir Şeranın çempiona qarşı keçirib və 4-0 hesabı ilə qələbə qazanıb. 2-ci matçda Zeniti 1-0 hesabı ilə məğlub edib. Ayrışaq. Qrup lideri ilə qarşılaşır hazırda. Və bu matçda qələbə qazanacağımız təqdirdə artıq qrup liderinə çevrilə bilərik. Bildiyiniz kimi qrupda 9 komanda var və ilk 4 komanda ən yüksək nəticəni göstərən 4 komanda növbəti mərhələyə, play-off mərhələsinə vəsiqə qazanacaq. Hal-hazırda Murat Hacıyev topladı, komandamızın turnirdəki yeganə golunun müəllifi. Kollektivimiz gol buraxmayıb qapısından. 2 oyuna 1 top vurmuşuq, qapımızda gol görməmişik. Yeganə golumuzun müəllifi Murat Hacıyevdir. Gesunsporla qarşılaşmada fərqlənmişdi Murat. Bu Buse Schalke'nin oyuncusunun e, zərbesinin tekrarıydı. No way. No way. amanımız cərmə zərbəsi yerinə yetirəcək. Anardan ötürmək cərmə meydançasına Sübən Həziyevi düşünmüşdü futbolcumuz amma top onalaşıb keçdi. Başla zərbə endirmək mümkün olmadı. Hakim də bir qədər mane olur bizim görüş bucağımıza. Azərbaycanda Schalke futbolçuları topladı. Rəqib komandanın protokolunu əldə edə bilməmişik. Buna görə də Onların heyətini sizə təqdim edə bilməyəcəm. Mağalad, Komandamızın heyətində 22 nömrəli futbolçu oyuna daxil olmağa hazırlaşır. Harun Əliyevdir bu. Zəka Həmidli topu oynadı, daxil etdi. Harun artıq meydandadır topu uzalaşdırıq başla qarşıyan 10 nömrəli futbolçudur Şakir komandasının çox uca boy futbolçulara malikdir. Almanlar Zəki Həmidli yenidən qapıdan zərbə ilə top oyuna daxil edir. Preşinq edir Şakir komandası. Qələbə qazanmaq istəyirlər. Hüseyn Əfəndiyev burada riskə getmədi, topu buraxdı. Outa və indi Uca boy futbolçular cərimə meydançasında Zərbə endirildi top. Dirəyə dəyər, meydandan çıxır. Və qədər də çox təhlükəli gəlir Şakya komandası. məsələn nəzəkləştdim. Protokol yanlış verilib. Schalke əvəzinə Eintracht Frankfurt komandasının protokolu təqdim olunub bizim əməkdaşlara. Bununla bağlı olaraq rəqib komandanın futbolçuların adını öyrənə bilmədik, amma təbii bizə Neftçinin futbolçuları lazımdır. Hazırda sol qonaqda Hüseyn Əfəndiyev topu oynatdaxil edir. Qarşıdadır burada Schalke-nin futbolçusu daha bir ağt yerinə yetirəcəksin. Afandiyev topu oyuna daxil etdi. Anar, Anar Muradlı cinahat dəyişməyə çalışdı amma top meydandan çıxır. Qapıdan zərbə. Şokenin qapçısı topu oyuna daxil etdi. Qrupda qeyd olunan digər nəticələri xatırladım. Açılış oyunda Westerlo Beşiktaş 0-0, Juventus Mets 1-0, İzmir şehrinin çempionu 0-4 Schalke, Zenit 6-0. Giresun Spor, Juventus 0-0, Nefci, Beşiktaş 1-0, İzmir şehrinin çempionu, Giresun Spor 0-3, Metz, Burada bir kapıya zərbə, dəqiq kalınmadı. Şalke 1-0, Zenit, İzmir şehrinin çempionu 1-0, Westerlo. Nefci 1-0, Giresun Spor, Zenit 2-1, Beşiktaş, Metz 1-3, Şalke. Shalke hətta 3-cü oyununda keçirib. Bizlə maçaadək artıq onların aktivində 9 xal var. Shalke komandası xalların sayını 9-a yüksəltdib. Yox, daha doğrusu Westerlo 0-1 Zenit. Zenit komandası Westerlo üzərində qələbə qazanıb. Shalke-nin 3-cü maçı ilə bu qarşılaşmadır. Canlı turnir cədvəlində Zenit artıq Şalkeni qabaqlayıb. Onların da 9 xalı var, Şalkenin de 9 xalı var. Juventus 7, Nefci 4, ama Zenit 4 oyundan 9 xal toplayıb. Şalke 3 oyuna 9 xal, Juventus 3 oyuna 7 xal, Nefci isə 2 oyuna 4 xalı var. Kulub avtobuslarını görürük. Altay, Antalya Spor, Beşiktaş. jonjay. Yenə də daxil oldu. Oyundan çıxan futbolçu Murat Haciyevdir. Cərmə zərbəsini yerinə yetirdi Şalke futbolçuları. Cınaqda boşluq var idi. O ilə oynadı. Şalke-nin oyunçusu indi zərbə mövqeyə axtarılır. Zəka nəzarət eləyir. Toxunuş varmı Neftçi-nin futbolçusundan? Yoxdur hər halda. Zəka özü burada topu götürdü. Qapıdan zərbə ilə Top oyuna daxil olacaq. Maçın yarısı artıq başa çatdı. Zəkanı ötürməsi, burada Tuncayın toxunuşu var idi amma yetərli olmadı. Hüseyn Əfəndiyev yaxşı oynayır. Zərbəyə də imkan vermədik rəqib oyunçulara. İndi zərbə mövqeyə axtarır. Hüseyn Əfəndiyev yenə əla oynayır. Hakim səhil bildirir ki, qayda pozulub. Burada Əfəndiyev sar çəkildə hakimə də etirazını bildirdi. Amma sanki müdaxiləsi topa idi Hüseynin. Epizodun təkrarını izləyək. Bu gün aydın görmək çox çətin məsələdir. Hər aldı sanki çevrilməyə çalışırdı Şalkyan oyunçusu, ola bilsin ayağa müdaxilə edib Hüseyn. Sanaldon əzmkarlığını alqışlamaq lazımdır. Şafai qapının arxasında Şafey Azerkeşləri var. Cəlmə zərbəsi yerin etildi. Top toru yandans səlkilir. Birbaşa qapını düşünmüşdü. Tıbucaq altında qapıya zərbə endirməyə çalışmışdı Şafeyin futbolçu. Alınmadı. Zəka Həmidli topa oynatdaxil etdi. Tuncay İsmayıllı. Tuncay topu saxlada ötürməsi almadı, amma bununla belə top Supan Ərzadiyə çatır. Supan sağda boşluğu görsə, əla olar ötürməsi Tuncaya. Tuncay İsmayıllı burada daha yaxşı oynamaq lazımdı, daha düzgün qərar vermək lazımdı. Lakin bildirilir ki, top Neftçidə olmalıydı. Sağ qonaqdan aut yerinə yetirəcək komandamızın futbolçusu Harun Əliyev. Harun autu yerinə yetirdi. Tuncay İsmayıllı müdafiəçi burada Top çıxmışdı, top artıq meydandan çıxmışdı. Küncdən zərbə olacaq. Rəqib futbolçular çox uca boya malikdirlər. Standart vəziyyətlərdə başla fərqlənmək bu qədər çətin məsələyə bənzəyir. Tuncay İsmayıllı hər halda küncdən zərbəni yerinə yetirir. Həmin uca boy futbolçulardan biri başla qarşıladı. İndi əks hücuma çıxmağa çalışır Şalkey futbolçuları Hüseyn Əfəndiyev riskə getmir, topu meydandan çıxarır. Zəka bildirir ki Mən oynaya bilərdin. Daha risk etmək istəmədi Hüseyn. Out yerinə yetirildi. Müzavhəştiran Anar idi. Şalke hücumu alınmadı. Arınəliyev topu meydandan çıxarır, gündən zərbə. İndi həmin o Ucaboy futbolçuları atmaq lazımdı. Onlar bağlamaq lazımdı. Zərbə vurmalarına imkan verməmək lazımdı. İmkan verdi amma hər halda bir az da olsa mane ola bildi. Tuncay rəqibinə zəka topu götürür. Həmidli topu irəli vurdu. Qarşılayan Şalkin müdafiəçiləri də Anar Muradlı başla. Topa toxundu və bu toxunuşdan sonra top rəqibin əlinə dəyildi. Cərmə zərbəsi. Bu isə epizodun təkrarıdır. Anton sai burda mane ola bilə rəqibinə. Hüseyn Əliyev çarmaza zərbəsini yerinə yetirdi. Çalkey müdafiəçiləri qarşılayır topu. Meydanda saxlamaq mümkün oldu. İndi keçməyə çalışır Harun Əliyev. Harun son toxunur Neftçi futbolçusundan da out. Sol جناحdan Almanlar altı yerinə yetirir. Top oyuna daxil edildi. Anarın toxunuşu var. Başla. Bildirir ki, itəliyirdilər məni və hakim də bu qayda pozuntusunu gördü, qeydə aldı. Əvəz etməyə də imkan verdi. Şalke niyyətində 13 nömrəli futbolçu meydanə daxil olur. Cərmə zərbəsi yerinə yetirilir. Top göndərildi. Dərli Tuncay qəbul edir. Smarlo itəliyirdilər onu cərmə zərbəsi. Tunçay özü yerinə yetirmək istirir Cəlmə zərbəsini və texniki zonadan da eşitdik. Tunçay yoxla dedilər, qapını düşünəcək. Tunçay İsmayıllı. Yerdə qalan oyunçuların sayına əsasən daha bir nəfər arxaya göndərdi. Tunçay İsmayıllı ən mümkün Potensial əks hücumun qarşısını almaq üçün Hüseyn Əfəndiyev də ordadır. Hüseyn buraxır topu, Tunca İsmailovun zərbəsi top qapının əsfərlə yanından keçdi. Sanki bir qədər çaşdırdılar bir-birini futbolçularımız. Bəlkə də bir əv ta tapçılığı idi bu. Sanki Hüseyn dəylə də, Supan bir qədər çaşdırdı sanki. Əhmət əhlükəl alınmışdı zərbə. Usayn Efendiyev 6 yerini yetirir. Oyunun əvvəllərində nə qədər Şalke üstün tərəf kimi görünsə də, son dəqiqələrdə komandamız da hücumlarının sayını artırıb. Daha bir aut olacaq. Müdafiəyə qapanmırıq rəqibin gəlməsini gözləmirik. Usayn Efendiyev 6 yerini etirdi. Sanki itəldirlər Tuncay'ı. Aut. Rəqibindir. Top oyuna daxil edildi. Zəkat topu götürməlidir. Əmidli tələsməyəcək. Götürür topu Zəkka, burda ona qarşı çoxu da oynamışdı. Hücumçu Vaqif Məllimi. Məhəng keçdiriyi artıq görürük də hətta. Onun tapşırıqlarını yaxın beklək, planda izləyə bildik. Tuncar pressin gedirdi. Digər futbolçalara operatorumuzun da işi çətindir. Orda Tuncay İsmailov presin gedir. Qapçı risqə getmədi. Topu götürür Süpan Tuncay. Zərbə endirə bilər Tuncay. Tuncayın zərbəsi müdafiəçilər topu uzaqlaşdırırlar. Çox təhlükəli epizod idi. Rəqibin səfindən yararlanmaq olardı. Tuncay İsmailovun zərbəsindən sonra imkan vermədi ondan müdafiəçilər. Süpan Əlzadə fikir verin. Gəldi, topu götürdü. Tuncay İsmailov yaxşı keçdi rəqib futbolçudan zərbəsini endirdi. Son anda rəqibin 10 nömrəsi İmkan vermədi. Topun qapıdan keçməsinə gündən zərbə olacaq. Hakimi çətin qərar. İkincidən zərbə. Yerə yetirilir. Gün məni olur. Rəqib futbolçulara supan zərbə endirmək onlar müdafiəçilər qaytarır. Daha bir zərbəyə də imkan vermədilər. Harun Əliyev indi topuqundan mübarizə aparır. Əks hücuma çıxacaq Şalke komandası Manuel marağa çalışan Hüseyn Əliyevdir və topu rəqibə vuraraq meydandan çıxarır. Yox. Rəqibə yox. Son toxunuş Neftçi futbolcusundandır. Şalke komandasınınsa gözləmək fikri yoxdur. Hakim oyunu saxlamasa idi elə davam edəcəydilər. Qaхта əğa. Harun. Son təkrarı izləyirik. Bəli, bəli, burada Haruna dəymişdi top. də qalıb. Səfətün ömsə Hüseyn Əfəndiyevdir bu. Komandamızın həkimi meydanə daxil olur. Və Yəqin ki, ümid edirəm ki, o, həmin o fitə basanlar məs bu oyunu izləyənlər deyil. Çünki əgər yerdə qalan zədəf futbolçu varsa və söhbət 12 yaşlılardan ibarət komandaların oyunundan gedirsə burada hər ansa bir vaxt aparmaqdan və yaxud nədənsə söhbət gedə bilməz ki, onun üçün gənc futbolsun fitə basasan. Şeymid ondan çıxır. 11 nömrəli oyuncumuz Emil Səfərli. Dünən doğum gününü qeyd edən futbolçu. Meydana daxil olmağa hazırlaşır. İndi Schalke komandası topladı. Super Manuelma çalışırdı, alınmadı. Top hələ də Almanlardadır. Burda götürə bilmədik topu uzaqdan zərbə dəqiq alınmır və artıq maçın əsas vaxtı. Deməyərlər başa çatmaq üzrədir. Təbii ki, oyunda pauzalar olub, buna bağlı bir qədər fasilə olacaq. Və daha bir əvəz etmə. Daha bir əvəz etmə komandamızda. On nömrəli futbolçu Anar Muradlı meydanı tərk edir və Hüseyn Əfəndiyev qayıtdı, özündə o gücü tapdı. Əvəzlənmişdi, artıq Anar onun yerinə meydanə daxil olmuşdu. Hüseyn isə özündə gücü tapdı və meydanə qayıtdı. Qapitanlıq sarğısı da qolundadır. Döyüşür futbolcumuz. Emil. Səfərdan oturma sağ qanaha Arun Əliyev qaçırd topun arxasında. Aaron özünü topa çatdırdı. Müdafiələrdən Kobut səf Aaronun ötürməsi çox yüksəkdən alındı, çox yüksəkdən. Boş idi supan Əlzadə topa çatsaydı. Fəqrlə nə olarardı futbolcumuz. Yani, daxil edildi. İndi burda 2 nömrəli futbolçu yaxşı mövqeydədir, amma Emil Quliyev əl oynayır və zəka da topun meydandan çıxmasına imkan vermədi. Etraz edir burada. Schalke'nin futbolçusu top artıq meydandan çıxmışdı, amma hakim bunu görürsə onsuz da küncən zərbə təyin olunacaq. Korner yerin yetirir. Almanlar ehtiyatlı olmaq lazımdır standart vəziyyətlərdə bu rəqibə qarşı çoxluca boya maneiklər və başla zərbə, təkrar zərbədə endirməyə çalışır indi. Schalke'nin 6 nömrəsi yerdə qaldı futbolçu və penaltidir. Penalti təyin olunur. Artırılmış 2-ci dəqiqədə penalti daha onundu qapımıza. Sarı vərəqə də göstərildi. Həm Schalke'nin futbolçusuna. Təkrar izləyəcəyik. Verbal ayağa müdaxilə burdan göründü. Baxmayaraq ki, qarşısında 3-4 futbolçu var idi. Yəni gördük Zəkaya ümidimiz böyükdür. Zəkaya Həmidli. Bu penaltini görə dəf edə biləcəkmi? Ralkinin futbolçuna qarşı Zəki hə Əhmədli fit səslənir, zərbə endirir və top qapıdan keçdi. 1-0. Öhorsuz 0-1. 23-cü -də dəqiqədə abunonlar hesabı açdılar. Yaxşı mübarizə aparmışdı komandamız, döyüşürdü. Rəqibi hələ məğlub etmək olardı, amma son dəqiqədə qapımıza təyin olunan penalti və rəqib zaptönə çıxır. Zəki məyusdur dəbdəcəyib şey yox idi. Şok ek komandası yenən topladı. Hələ maç bitməyib. Komandamız özündə güc tapa bilsə. Belə son bir hücum cəhdidir. Alınar. Almanlar topladılar əvəzində. Partneri və topu götürməyə çalışır. Alınmadı. Yaxşı paslaşır dar zonada. Alman futbolçular geriyə ötürmək Tuncay İsmayılov gedir qapçının üstünə. Bir qədər əvvəlki epizod bəlkə də dəyərləndirə bilsəydik Tuncayın həmin zərbəsindən sonra hesaba aça bilsəydik daha fərqli ssenari izləyə bilərdik. Qayda pozulmuyor, oyun davam edir. Tuncay İsmayılov presinq edir, qapçı topu uzaqlaşdırdı. Bu top meydandan çıxır, qapıdan zərbə olacaq. Zəka Tələsir, tələsir qapçımız. Fit səsləndi. Həmidli topu oyuna daxil edir. Emil Səfərlilə, Tunca İsmayıllı çevirə bilmədi. İndi müdafiəçilərimiz topu uzaqlaşdırmağa çalışırlar. Hüseyn Əfəndiyev müdaxilə etdi topa. Emil Səfərlil irəli göndərir. Burda Yanlış alke futbolçular və indi Hüseyn Əliyev ötürməsi van de elbo 21 nömrəli futbolçu meydanata daxil olub. Nihat Hüseynlidə. Tunca İsmayıllı cərmə zərbəsini yerinə yetirəcək. Bəlkə də bu son şansdır komandamız üçün. Hamın irəli səsliyir Vaqif Əliyev. Hüseynəfəndiyev Emil Quliyev hamı gətirəli Tunca İsmayılın zərbəsi keçmədi. Əllə müdaxilə var. Təkrar zərbə olacaq. Başməhəcənin son tapçıqlarını aldı. Tuncay İsmailli. Topu təkrar izləyək. Bəli, əllə müdaxiləsi var idi burada. Şalken futbolçusunun Tuncay İsmailli ötürmək cərmə meydançasına. Müdafiəçilər topu götürür, indi əks hücuma çıxmağa çalışırlar. Hüseyn Əliyev mane olmağa çalışacaq 3-1 gəliblər Almanlar Hüseyn Əliyev. Top meydandan çıxardı. Küncdən zərbə. Artırılmış 5-ci dəqiqədə artıq pauzalar çox olub. Hakim nəzərə alır. Yenüç nömrəli futbolçu topun yanındadır. Ötürmə, cərmə meydançasına Zərvə və Zəka Həmidli. Allah seyvirir yenə də qapçımız. İlk oyunda Juventusla qarşılaşmada da çox yaxşı çıxış etmişdi qolkiperimiz. İkinci oyunda düzə əvəzləndi, amma orada da çıxış etdiyi dəqiqələrdə yaxşı təsir baş verir. Həmçinin sonradan meydana daxil olan qapçımız Səid Bayramov da yaxşı təsir göstərmişdi. Bu oyunda da təbii ki, Buraxlan qolda zəkanın bir günahı yoxdur. Burda da qofnu <coughs> şvar idimi? Bilmirəm, amma maç başa çatdı və Schalke komandası qələbəni qeyd edir. Onlar xallarının sayına yüksəldilər. Növbəti qələbəsini qazanlı Şalke komandası ümumiyyətlə xal itirməyib. Qarşılaşdıqları bütün maçlarda qələbə qazanıb Almanlar. Neftçi isə ilk məğlubiyyətini yaşayır. İlk qolu gördüyü qapımızda 3 oyunda əvvəlcə Juventusla maçda 0-0 hesabı qeyd olundu. Daha sonra Giresun Sportu 1-0 hesabla məğlub etdi və indi isə Şalkeyə 0-1 hesabıyla udazırıq qapınızda yeganə qolu penaltidən görmüşük hələ ki. Bu günlük maçları yekunlaşdırırıq. Növbəti gündəyin yəni sabah daha 5 qarşılaşma var. Komandamız daha 5 oyun gözləyir. Bu oyunlar arasında Türkiyənin Beşiktaş, həmçinin İzmir şəhərinin çempionu var. Bunlardan əlavə Fransa'nın Metz kollektivi ilə üz-üzə gələcək, Rusiyanın Zenit kollektivi ilə üz-üzə gələcək. Şanslar var təbii ki, ilk 4 pilləni tutacağımız təqdirdə növbəti mərhələyə yüksələ bilərik. Bu günlük çatdıracağlarımız bu qədər. Sizinlə həm söhbət mən Hüseyn Cabbarlıyım. Sağ olun, sağlamat qalın, növbəti matchlarda görüşənədək.